ekskluziv amaç kanalı değerli izleyicileri. Sizi Merdekan'da Çitaman'da 5 satın içinde yerleşen Merdekan 90 kvadratlı 3 otağda ibarətdir. 3 otaq, 1 sanuzel, 1 mətbəx. Buyurun həyət ilə tanış olun, çox balaca xudvani həyəti var. Və evin ümumi görünüşü belədir. Yaxşı dizayn olmuş evdir. Həyətində belə bir basen və manqal yerləşir. Evin sənədləri kupçadır. İpoteka tam yararlıdır. Kim istəsə ipoteka da sala bilər. Və daxil olaq, evimizin içi ilə tanış olaq. Evə daxil olan kimi qoxlu zal, mətbəx studiya yığılıb. Mətbəx yerləşir burada. Belə bir böyük bir zal yerləşir. Buyurun tanış olun. Buradan zaldan iki pəncərə var, ikisi həyətə baxır. Və zal çox genişdir. Göstərim zalın ümumi böyüklüyünü. Burada daxil olaq və iki yataq otağı yerləşir evimizdə. Görürsünüz. Birinci yataq otağı. Pol taxtadır və üzvə-üz ikinci yataq otağı yerləşir. İstilik sistemi kombidir, evin sənədləri kupçadır, ipoteka yararlıdır. Rəsmi maaşı olan şəxslər evi ipoteka ilə dala bilər. Və bir sanitar qovşağı burada yerləşir. Bir daha evin məlumatlarla sizi tanış edim. Evimiz Çitamonda 5 sotun içində yerləşir. Ümumi ərazisi 90 kvadratdır və 3 otaq. 1 zal, mətbəx. 2 yataq otağı və 1 sanuzeldən ibarətdir. Evin qiyməti açıqlama bölməsində yazılır. Zəhmət olmasa açıqlama bölməsinə baxın. Evin qiyməti, start olaraq evin qiyməti yazılır. Real alıcılara indirim alınacaq. Hər gün satışa çıxan yeni evlərə tanış olmaq istəyirsinizsə, videolarımızı bəyənib kanalımıza abunə olmağı unutmayın. Təşəkkür edirik.